Kəklikotlu çay iç. Bu ifadəni adətən nənə-babaların çox yorğun olan insanlara gördüyü məsləhət kimi qəbul etmişik. Bəzilərimiz də bunu çaydan zövq almanın xüsusi sirri kimi bilirik. Amma kəklikotunun əsl hikməti başqadır. Elə buna görə də ondan 3 sahədə, yeyinti, ətriyyat və əczaçılıqda istifadə olunur. Əvvəla onu deyək ki, kəklikotuna el arasında qısaca kəkotu da deyirlər. Onun 400-ə qədər növü var. Azərbaycanda isə bir neçə növü yayılıb. Yığım qaydası da növə görə dəyişə bilər. Elə vaxt olur ki, kəklikotunun yaşıl yer üstü hissəsini bitki çiçəkləyəndə, bəzən isə bu prosesdən əvvəl yığırlar. Kulinariyada istifadəsinə gəldikdə isə, bu otun işi təkcə çaya ətir vermək qabiliyyəti ilə bitmir. Ət və balıq yeməklərində kəklikotunun xüsusi rolu var. Bunun üçün xüsusi resep lazım deyil. Qurudularaq döyülən və ya döyülməyən əlinizin altında olan kəklikotunu doğranmış ətə qatmağınız kifayətdir. Balıq yeməklərində də kəklikotundan istifadə xüsusi tam gətirir. Siz onu yağlı və yağsız bütün növ balıqlarda istifadə edə bilərsiniz. Bir sözlə, zövqə görə bir çox yeməyə bu otu ədviyyat kimi qatmaq olar. Bu bitki sinir sisteminə çox müsbət təsir edir. Beyində qan dövranını və mübadilə proseslərini yaxşılaşdırır, əsəbləri sakitləşdirir, əhval ruhiyyəni yüksəldir, baş ağrılarını yüngülləşdirir, yuxunu bərpa edir, yaddaşı gücləndirir. Nədən necə istifadə olunmasına gəlincə, immun sistemini gücləndirir, kəklikotu çayı soyuqdayma xəstəliklərinin profilaktikasında xeyirlidir. Çaya bal və limon da əlavə etmək olar. Bu çay xəstəliyin inkişafını dayandırır. Kəklikotunun köməyi ilə spazma ağrılarını azaltmaq və ya tam yox etmək mümkündür. Kəklikotu respirator xəstəliklər zamanı nəfəs yollarında yığılan bəlğəmi durulaşdırır və onun çıxmasını asanlaşdırır. Antiseptik xüsusiyyətlərə malik olan kəklikotu bağırsaqlarda yaşayan ziyanlı mikroorqanizmləri yox edir, qurdqovucu təsir edir. Kəklikotu həmçinin sistit, nefrit zamanı antiseptik və iltihab əleyhinə təsir edir. Təbii sidik qovucu vasitə kimi istifadə etmək olar. Kəklikotunun qəbulu bəzi xəstəliklər zamanı tövsiyə edilmir. Bu ot hamilə qadınlar üçün ziyanlı ola bilər. Əmizdirmədə isə kəklikotu laktasiyanı gücləndirir. Ciddi proseslərdə həkimlə məsləhətləşmədən istifadə etməyin.